Tovuz rayon polis şöbəsinin əməkdaşlarının rayon sakinindən daxil olan müraciət əsasında keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində dələduzluq etməkdə şübhəli bilinən rayonun Xatınlı kənd sakini Əhməd Əhmədov və onun qardaşı Qaynar Xət Az saytının təsisçisi Zaur Əhmədov saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, onlar vətənin müdafiəsi uğrunda şəhid olmuş hərbi qulluqçunun ailəsi ilə əlaqə saxlayıb, valideynlərindən şəhidin sosial sığortası üçün ayrılmış vəsaitin miqdarının artırılması, adının əbədiləşdirilməsi, barəsində kitab və jurnallar dərc edilməsi, belə yerli televiziya kanallarında verilişlər hazırlanacağını bildirərək, hissə hissə olmaqla ümumilikdə 1850 manat pulu aldatma və etibardan sui istifadə etmə yolu ilə ələ keçiriblər. Mən şəhid ailəsindən pulu ona görə almışdım ki, televiziyada, Xəzər TV-də, ATV-də, Real TV-də, İctimai Xəbərdə, Space kanalında bu çəkilişi efirə verək. Verdiyim sözlə əməl eləyə bilmədim və tutmadı və həmən şəhidimizin anası məndən şikayət elədi. Əməlimə görə peşmanam. Mən də Amana xanımı yığdım. Amana xanım da dedi ki, evdəyəm, gəlin görüşək, problem yoxdur. Mən də qalxdım evə, evə qalxanda. Hələ orada mənə suallar verdi ki, Amana xala, sənin xəbərin varmı? 900 manat bir vermişəm, 350 manat bir vermişəm, 160 manat bir vermişəm, 200 bir vermişəm. Dedim, mənim olan heç birindən xəbərim yoxdur. Sadəcə olaraq dedim, mənim bildiyimə görə, bu kitablar, jurnallar çıxdığına görə 420 manat oraya dedim, mətbəyə pul ödənilib. Hazırda hər iki şəxs barəsində Tovuz rayon polis şöbəsində Azərbaycan Respublikasının cinayət məcəlləsinin 178.2.1-ci maddəsi ilə cinayət işi başlanılıb, faktla bağlı araşdırmalar davam etdirilir. Həmin şəxslərin cinayət əməlindən digər vətəndaşların da zərər çəkməsi istisna deyil. Ona görə də belə vətəndaşlar varsa da Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, Tovuz rayon polis şöbəsinə və yaxud da yaşadıqları ərazidə polis orqanlarına müraciət edə bilərlər. Əgər bu hadisədən sonra danışmağa dilləri söz tuta bildi və kameraya baxmağa sifət tapa bildilərsə, deməli, daha betər əməllərə də həmin şəxslər imza ata bilərlər. Şəxs sözünə görə özür istəyirəm və ümumiyyətlə şəhidlərimiz bizim hər birimizin həssas nöqtəmizdir və bir də hərdən insan o təəssüf hissini keçirdir ki, onlar bütün arzularından və ümdə istəklərindən əl çəkdilər ki, belə həşəratlar yer üzündə yaxşı gəlsinlər.